Hamza salam dostlar, sizlerle bugünleri Nəbiyev Tunar. Bugünleri çok maraqlı videoyla karşınızdayım. Emlov Nihat. Bəli dostlar, bugünleri çok maraqlı videoyla karşınızdayım. 20 dəfə top çiyənə 5 manat pul verəcəm. Dostlar, videoya like atıb kanalımıza abunə olmanı unutmayın. İnşallah part 2-də bu videoya 150 like gelsə, part 2-də qəşə daha babat videolar gələcək. Ürəyib istəyən kimi komentləri yazarsınız, biz eləyəcəyəm sizlərə. Bəli dostlar, siz ürəyiniz nə istəyir komentdə yazın. Yəni hər videonu yəni düzəldəcəyik. Yəni sizin sayənizdə həm sizə maraqlı olsun, həm bizə xeyir tapaq yəni videodan. Dostlar, videoya like atmağı unutmayın da. Bəli, bir də kanaldan abunə olmağı unutmayın. Dostlar, videonu uzatmaq istəmirəm, keçirik videomuza. Dostlar, adam axtarırıq indi. Baxaq kim var, kim yox. Çünki birinci suallardan başlayaq, sonradan böyüyək. Sonra böyüyək. Hə, Allah. Biraz danışdı, Allah, videoda sən. Keçdi də burad. İnşallah görək. Kimə qismət olacaq da şmar. 20 dəfə çiləyən görək kimə qismət olur. İnşallah gedə gedə. Çayını biz stoplayırıq dostlar. Keçirik adam axtarmağa. Adam qabağımıza çıxır. Dostlar, elə belə yəni deyir, 10 dəfə qət çiləyənə 20 dəfə top çiləyənə 5 manat verəcəm. 10 dəfə çiləyənə 1 dənə kola nolu çıxaracam. Sumkayına doğu deyim. 9-10 dənə gəl, gəl sən bizə. Biz şeydə əsas. Video marağı olsun. Bir orada adamlar oturub, skamekada adamlar oturub. Gebovlara yaxınlaşırıq. Videoya 150 like qalsın dostlar. Və orada da 2 tane uşaq oturub baba. Hə, da. A, qabaqda 2 tane uşaqlar oturub. Gəl bir dənə verin, mənə çəkmə onları. Siz baxın. Gördüyünüz kimi. Orada 2 tane uşaq oturub, bax, ağacın dibində görərsiniz. 2, 1, getdik pul paylamağa. 5 man. Təsəvvür edin, 5 nəfər çıxıb, 5 dəqiqə yerdə. Pul getdi, qardaşım. Sağ olun. YouTube çəkirik, atılmaq istəyirsiniz. Oyun çəkirik. 20 dəfə top istəyirsiniz, 5 manat verin. Alıqan, çox sağ olun. Sağ olun. Video çəkirik, atılmaq istəyirsiniz. 20 dəfə top istəyirsiniz, 5 manat verin. Yəni, istəyirsiniz. Kalbim kırıldı. Kırıldı. Tete bana hiç inanmadı. Ama pul verdi. Ay Allah ki kaldırma da pul verem hiç kim istemedi. Allah hakkı. Bir de orada çok var. Hadi kalağımızı geçelim inşallah. Maras boya olandı. Tez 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 yap lan. Hansı? İki defa. Dostlar iki nəfərə yaxınlaşırıq. Üç nəfər. Üç nəfər. Sağ ol. Biz YouTube çəkirik, YouTube-a başlamışıq. Video çəkməyə iştirak edən istəyirsiniz, yəni iştirak. 20 dəfə top çiyənə 5 manat verir. Heç bir şey. Qazı oynayırsınız. Yəni qazanın da, yəni top da 20 dəfə çiyirsiniz. Baxın, nə idi? Yaxşı, sağ ol. Kalbim kırıldı. Kalbim kırıldı. Gəl, gəl. Sağ olun qardaş. Video çəkirik, qatılmaq istəyirsiniz. 20 dəfə top çəkirsiniz, 5 manat verir. 20 dəfə, 10 dəfə çəkirsiniz, bir dənə kola verir. Nə olur? Kola. Hə, buz. Qatılmaq istəyirsiniz. Yoxlayın da, bura. Bəxman yaxşıdır mən. Kim? Bəxman yaxşıdır. Bəxman kimdir? Bəxman tamam o. Evet, ey bir an. Gəl uşaqlar, bir dənə uzaqdan çək. Gözlə gəl bura. Bir şans ver ama yani ikinci şans yoktu. Fırsat da yani. Sen ne tersin? Yer içinde yani fark yoktu da. Yani video edilen abone olsun. Bu kadar çiçeği zaten. Yusuf da Yusuf. Abone olsun. Ne ne? Abone olsun. Abone ol. Yaşa. İşte başla. 1, 2, 3, 4. Ay bilin. Fırsat. Başla sen. İki tane içine var. 20 tane içine sen. 5 maat veririm. 5 maat. 5 maat. Ama bir şans veririm. 10 tane içine sen. 10 tane içine sen. 10 tane içine sen. Abi bak yok la. Dostlar gitti. Biraz uzaqdan çək, bu kamera. Dayan, dayan başlamam sən. Başla sən. Başlayım. Yaxşı başla. Videonu necə? Yaxşı başla. 1 2 3 4 5 6 7 ay. Sən neçə çəkmişdin? Mən 4 dəfə. 4 dəfə o da 7. Bir dənə kola verək də. Ver, kola. Ver, ver. Bu Instagram atasın, et çək yersin. Yo, yo, YouTube'a atırıq. 05 dedin, ne kaka, 03 dedin. 03 dedin. 20 dəfə, 10 dəfə çəkseniz bir dənə kola verin. Ne olur? Kola. Ha, bu. Ha, 03 dedin. Şuraya, rana da kola, de kaldı. Sağ ol. Sağ ol. Sağ ol. Bir də çəkir, işlər xələməsin sən də. 20 dəfə top istəyirsən, 5 manat verirəm. 20 dəfə? Hə, 20 dəfə çiçəyə 5 manat verirəm. 20 dəfə çiçəyənə 5 manatlı verirəm, oyunu söyləyəm.
20 dəfə çıxış, 20 dəfə 20 dəfə çıxış, 5 manat. 10 dəfə çıxsan, nə olur çıxıq verəcəm. Yox, yox. Razısan, sən də razısan. Mən də razıyam. Sən də. Başlayırsan? Tam başla. Tam başla, mənim. 1 2 3 4. Sonra kim çıxır? Bir şans verəm. Qardaşım, yox, bunun sonu ola. Bir dəfə şans verəm, ikinci şans olsun. Ha, yaxşı. Başlayırsan? Çək, çək, rahat ol. Başla qardaşım. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 5, 7, 8, 9, 50, 51, 52, 53, 54, 55. Yəni, dayanmadan ərsəndə fərq yoxdur, amma tutun da yenə də. Tutun, tutun, gəl. Va, hava, hava aldı. Yəni, tutdu, hava aldı, yəni 5 maçı. Öpürəm, bura, başqa. İştirak edənimiz var. Adın nə oldu qardaşım? Pərviz. Pərviz indi çox istəyir. İnşallah 20 dəfə istəyəməz. 1, 2, 3. Bir limit idi, özür isə. Adın nə oldu? Emin. Emin çıxır. Bir dəfə çıxırsan. 10 dəfə çıxırsan. Kalbim kırıldı. No 3 kola. Yeah. Yani başlayır bir şans. Başla kardeş. 1, 2, 3, 4. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 14, 15, 16, 17, 18, 19, 20. Abi. Sen bizim yanımızda. Bankrot oldu ya dostlar. Su qaçdıq burda. Ha? Yo, hələ bir şans var. Dostlar, cibimizdə 5 manat pul qaldı. İndi bilmirik hara gedəcəyik. Uşaqla tapmaq istəyirəm. Allah kitirəməsin. Allah 10 manat getdi. Bir dənə Allah yerə getdi, 10 manat getdi dostlar. Allah haqqı deyirəm, video əzizlikdir. Yəni gündə pul qoyuram. Mən hər videoya Allah 20-25 manat pul qoyuram. Allah haqqı deyirəm. Yəni video 100 like gəlsin, heç olmaz. Sağ ol, 5 manat verəcəm. 20 dəfə istəyirsən? 20 dəfə getdi. Siz ağzımda qaldı ama. Dostlar, mən 20 dəfə çıxıram, mənə 5 manat verin. Baxın, 20 dəfə çıxıram. Tutsam bunu. Qardaş, biz nəsə çıxıram oynayın. Mikrofonu da yani, tuta bilərsiniz, verəm bunu ha. Başlayıram dostlar. 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25. 26, 27, 28, 29, 30, 31, 32, 33, 34, 35, 36, 37. Hayır. Səsiniz artıq tutardı deyə mən belə danışacağam. Mikrofon tutmasa apar tutma Allah haqqı. 250 baxış gəlib bu video. Allah haqqı çox əziyyət çəkdi. Əziyyət biri var əziyyətdir, hardan hara gəldi. İkincisi də qardaşım pul xərcləyir yəni. Allah qırır, həm riskə atıram özüm yəni. Həsə hamısı 150 like, 100 like əsin Allah haqqı, çox bir şey istəmir. Qaçmaz 20 dənə top istəyəsəz 5 maçı. Hadi sən. 20 dənə Çıxırlar da. Mən olamadım da. Hər şey uşaqlar bu çıxırıyor. Gəl biraz yaxından səsim düşsün. Mən çıxırıyım. İndi bu çıxırıyor. Başla qalır. Azərbaş! Orudu neyini səsə? 35 dəvə çıxıyanə 5 maaş verəm. 35 dəvə topu çıxıyanə 5 maaş verəm. 1, 2, 3, 4, 5, 35 dəvə çıxıyanə 5 maaş verəm. Getdin işte. Ama bize den kola. Sağ ol. Sağ ol. Sağ ol. Bir tak. O gün ha. 1, 2, 3, 4, 5. Sırdık yere var oldu ya. Bir de çekiriz. Getiremez. Bir de çekiriz. YouTube çekir ha. 10 dakika sırası stopu. Ne olursa kola gelesin. Çekiremez.
Okay. Okay. İki defa merkez, iki defa kola veresin. Gitti. Kola sen değil, burası mı aldın? Tamam, sen ikimiz de. Başladık, gel. Başladık. Sen ne yapalım? Gel, başladık. Bu sen de gel. Dostlar videonun sonuna geldi. İnşallah video tutar. Video 150 like gelir bu videoya ya da 100 like gelsin. Bu video biraz beğenip like atmayı unutmayın. Yani inşallah yani güzel like gelsin. Yani babat videolar gelecek. Yani komentlere yazar, süper videolar gelecek. Kısa olun dostlar biraz video ama elimden gelen eledim yani. Gelen sefer, gelen videoda. Bundan da maraklı edeceğim. Çalışım maraklı edeyim. Her şey sizden asılı. Yani ne kadar like koysanız o kadar yani interesini edin videoları. Maraklı edeyim yani. Dostlar bu kadar. Videomuza like atıp kanalımıza abone olmanı unutmayın. Bir de kim yaxşı koment yazsa aşağıda bizden bir kaset Coca-Cola hediye verirsen. Kasetli de 12 dolar oldu demir kutuda. Hoşçakalın. Sağ olun dostlar. Sağ olun.